it's a war crime to target one. Medics and patients hopefully fled Jisr al-Shughur Hospital long ago. Two high death. 2015-ci ildə isə zalim rejim meydanda müxaliflər qarşısında zəifləyirdi. Artıq daha çox İran inqilabı keşikçiləri və Hizbullah milislərinin döyüşməsi ilə davam gətirirdi. Fətəhiyyətən ləhum və li kulli ailəti şəhidə minhum bədələtnəl vəfəə bil vəfəə və ətəbərətil bədələtnəl vəfəə bil vəfəə və ətəbərət vəcibəl vəqufi mə Suriyə kəvəcibi dəfəi ən cənubi Lübnan. Və şükrü aydan وشكر ايضا لايران وروسيا والصين. Rusiya 2015-ci ildə IŞİD-lə mübarizə aparmaq bəhanəsi ilə Suriyaya girib hərbi bazalarını və varlığını gücləndirmək istəyirdi. Bunun üçün müxaliflərə və Əsəd əleyhdarı xalqa hücum etmək üçün Suriyaya hərbi qüvvə topladı. ABŞ Rusiyanın Suriyaya girməsinə icazə verdi. Beləliklə çətin vəziyyətdə olan rejim yenidən güclənəcək, yəni Suriya alovu yenidən qızışdırılacaq və ABŞ-a boyun əyməyən müxaliflərə qarşı Rusiyanın sərt rəftarından istifadə edilərək dərs veriləcəkdi. Bundan əlavə, müxalifləri dəstəkləyən Türkiyə ilə Rusiyanın münaqişə yaşaması qlobal aktyorlar üçün çox sevindirici nəticə olardı. Rusiya ölümcül silahlarını, yüzlərlə kilometr mənzilli raketlərini və döyüş təyyarələrini IŞİD əvəzinə Suriyalı müxaliflər və rejim əleyhdarı xalqa qarşı çevirdi. قتل الاطفال قتل حريمي ما جرى عجيب بواري صوبة واكل هذا سويته هذا الزن سويته هذا الزن هذا ابنك هذا ابنك هذا ارهابي يا هذا داعش هذا داعش لا قتل الاطفال هذا داعش هذا من داعش هذا هتقولوا داعش هذا طفل هذا داعش هذا هتقولوا مسلحين هذول مسلحين ولا عمي صار شافي يا اخواتي سالوكم يا طفل Suriyaya girdikdən sonra 43 dəfə kaset bombasından istifadə etdi. Qaçqınları, mədəniyyət mərkəzlərini, məktəbləri hədəf alan 237 hücum təşkil etdi. Humanitar yardım maşınlarını hədəf aldı. İdlibdə 40 min mülki şəxsə xidmət edən çörək dükanını və bazarı bombaladı. Azəzdə 2 xəstəxananı, Hələbdə 1 məscidi bombaladı. Yenə Hələbdə bir körpələr evinə təşkil etdiyi hücumda 3 uşaq həyatını itirdi. Suriya İnsan Haqları Şəbəkəsinin hesabatına görə Rusiyanın hücumları nəticəsində Suriyada 286-sı qadın, 443-cü uşaq olmaqla 1984 mülki şəxs həyatını itirdi. Burada teatrdan ibarət olan sülh danışıqlarına yer verməyə gərək belə duymuruq.